Dünən gecə düşmən növbəti dəfə atəşkəsi pozub. Silahlı qüvvələrimizin əks hücumu nəticəsində bir neçə ərazi işğaldan azad edilib. Şəhidlərimiz var. Mənim xəyallarım var. Mənim öz dünyam vardı. Şəhid oldum, yerim gözəldi, zəki ağlama. Canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. Vətən sağ olsun. İlahi, əsgərlərimizi qoru. Vətən sağ olsun. Məni Elton, bir vaxt oxuduğum bu məktəb səninlə fəxrir Elton. Uğrunda getdiyim vətən səni sevəcəkdir hər an millətin. Bu vətən elə sənindir, səndən xatirədir müəllimlərinə. Bu vətən elə sənindir, biz səni unutmarıq, unutdurmarıq.